Sertifikatlaşdırma göstərdi ki, təhsil sistemimizdə orta məktəb proqramını nəinki yaxşı, hətta kafi bilməyən müəllimlər çalışıb. Bunu Elm və Təhsil Naziri Əmin Əmrollayev Bakı Təhsil İşçilərinin Sentyabr konfransında deyib. Nazir bildirib ki, 2026-cı ilə qədər aparılacaq sertifikatlaşdırma çərçivəsində pedaqoji heyətin 10-15% yenilənməsi düşünülür. Yaxşı hal odur ki, Müəllimlərin işə qəbulu prosesi çərçivəsində işə qəbul edilənlərin 80% sertifikatlaşdırmada yüksək nəticə göstərir. Bu ildən etibarən Bakı şəhərində pilot olaraq metodiki xidməti başlayacaq. Müəllimə dəstək sistemi yerində olmalıdır. Hazırda bu sistem çox zəifdir. Yüksək bal toplamış müəllimlər arasından metodist müəllimləri seçib digərlərinə təlim keçmələrini təşkil etməyi düşünürük deyə Nazir əlavə edib. Əmin Nurullayev sertifikasiyadan keçə bilməyən müəllimlərin işlə təmin olunmasından da danışıb. Nazir bildirib ki, təkrar sertifikasiya imtahanından keçə bilməyən şəxslərlə bağlı xüsusi komissiya gələn həftədən fəaliyyətə başlayacaq. Onun sözlərinə görə müvafiq siyahı hazırlanacaq və ilk növbədə sosial həssas qrupa aid olan müəllimlərin məsələsinin həllinə çalışılacaq. Çünki həmin insanlar uzun müddət bizimlə çalışıblar və onları qapı arxasında qoymaq fikrimiz yoxdur. Nəzərə almaq lazımdır ki, hər il oxşar problemlər olacaq. Əsas odur ki, təhsili bir addım irəli apara biləcəyik. Bizə sadəcə səbir və vaxt lazımdır. Qeyd edək ki, bu il təkrar sertifikasiya imtahanından keçə bilməyin 743 təhsil işçisinə əmək müqaviləsinə xitan verilib.